kaçmaz. Bu tarafa gel. Kardeş. Sentyabrın 27-ci gecə saatlarında Türkiyənin Mersin şəhərində terror hadisəsi baş verib. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Terrorçular polis idarəsinə atəş açıb və partlayıcı qurğunu işə salıb. Nəticədə bir polis əməkdaşı ölüb, digəri ağır yaralanıb. Hücum edənlərdən biri saxlanılıb. Müdürüm, terör saldırısı mı? Müsaade edelim. Ayşe abla sakin ol. Thank you.